Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondu tərəfindən ağır yaralanan qazilərimizin səhhətinin bərpası ilə bağlı tədbirlər davam etdirilir. Fond tərəfindən indiyədək 2745 şəhid ailəsi ziyarət olunub. Eyni zamanda bugünədək 2958 şəxs öhdəliyə götürülüb və onların problemlərinin həlli davam etdirilir. Bundan başqa 491 yaralının müraciəti qeydə alınıb. Ümumilikdə ziyarət olunan şəhid ailəsi üzvləri və yaralıların sayı 12.050-dir. İndiyədək Yaşad Fonduna daxil olan vəsaitin məbləği də açıqlanıb. Bu, 29.758.400 manatdır. Həmin vəsaitdən 16.434.136 manat fiziki şəxslər, 13.324.263 manat isə hüquqi şəxslər tərəfindən ödənilib. Fonda daxil olan vəsaitin 7.023.047 manatı xərclənib. Vəsaitin qalığı isə 22.735.352 manatdır. Qeyd edək ki, ötən həftəyə qədər xərclənən vəsaitin məbləği 4.082.315 manat təşkil edib. Xatırladaq ki, Yaşad Fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə yaşad.gov.az portalı istifadəyə verilib. Həmçinin fondun 8110 çağrı mərkəzi fəaliyyət göstərir.